Qərbi Azərbaycanlılara şəxsiyyət vəsiqələri veriləndə onların doğulduğu kəndlərin tarixi adları yazılır. Bunu Qərbi Azərbaycan icmasının idarə heyətinin sədri Əziz Ələkbərli Milli Məclisdə ictimai dinləmədə bildirib. Ermənistan Qərbi Azərbaycan ərazisində Azərbaycan toponimlərinin adını dəyişdirməklə Azərbaycanın izini itirməyə çalışıb. Buna baxmayaraq Qərbi Azərbaycan konsepsiyası həyata keçiriləcək. İcma sədri qeyd edib ki, artıq toponimlərimizin bərpa edilməsinə başlanılıb. Burada təkcə Qərbi Azərbaycanın Ermənistan ərazisinin bir fərmanda 23 rayonu üzrə 92 yaşayış məntəqəsi dəyişdirilib. Onlardan bəzilərini xatırlada da bilərəm. O vaxtki adla artıq Aboviyan rayonu, bildiyiniz kimi Ellər rayonu idi, Qırxbulaq mahalında. Güllücə qəsəbəsi və Güllücə qəsəbə soveti Zov qəsəbəsinə və Zov qəsəbə xalq deputatları sovetinə çevrilsin. Bu günün özündə də Qərbi Azərbaycan ərazisindəki toponimlərin dəyişdirilməsi prosesi davam edir. Nə tərim? Ermənilər bir dəfə, iki dəfə dəyişdirib, adına erməni adı qoyduqları toponimləri bir daha dəyişdirib tarixi izləri itirirlər.